Bir kitabım da hakkında istedim məlumat vereyim. O kitabım da ibarətdir. Məhəmməd Əmin Rəsulzadə haqqında yazmışam. Və çox istedim ki, Məhəmməd Əmin Rəsulzadə haqqında çox tarixi kitablar yazılıb. Öz əsərləri də var. Neçə cilddir. Yəni, mən də maraqlanmışam, oxumuşam. Yazmağıma səbəb Məhəmməd Əmin Rəsulzadə və İslam. Yəni, bu mövzuda ayrıca kitab işləməyib. Mən bu kitabı qərara aldım ki, onun İslamı görüşlərini, İslamı baxışlarını ayrıca qələmə alındı. Yəni, səbəb bu oldu ki, bunu qələmə almayayım, İslamı baxışlarını imkanım daxilində nə qədər bir yerə yığmışam, toplamışam və həmin bu kitabı da çap edilmişəm. Səbəbi də bu oldu ki, onun haqqında araşdırma aparırdım. Bir məqalədə mənə rast gəldi, yazır ki, bəs o zaman qəzet buraxıb, həmin qəzetin adı Himmət qəzetidir. Yəni ki, ona sual veriblər ki, qəzetin adını Himmət ne səbəbə qoymuşsan? Orada həmin qəzetin də sərlövhəsində bu kəlmə yazılıbdır ki, Həzrət Əli Əleyhisselamın bir beyt şeiri yazılıbdır. Bu şeir belə yazılıb həmin qəzetdə. Himmətir rical, təğləl cibar. Bu İmam Əleyhisselamın kəlamıdır və altında yazıb ki, Əli İbn Əbu Talib kəlam. Qəzetin sərlövhə, bütün nümrələrində sərlövhədə bu yazılıbdır. Və Məmməd Əmin Rəsulzadə cavab verib ki, bəs bu himmət, o buradan qoymuşam ki, Əli Əleyhisselam buyurur ki, himmət səy deməkdir, cəhd deməkdir. Kişilərin cəhdi, kişilərin səyi, birliyi yəni dağları yerindən oynadar. Yəni bu adı İmam Əlinin bu kəlamından qoymuşam. Mən bunu oxuyandan sonra həvəsə düşdüm və araşdırdım, baxdım, gördüm ki, Məhəmməd Əmin Rəsulzadə həqiqətən də çox dahi bir insan olub, İslamı böyük bir maraq olub, İslami yazıları var, Peyğəmbərin məbəsi, Peyğəmbərin dünyaya gəlməsi, imamlarımız haqqında, Həzrət Əli Əleyhisselamın haqqında bir sıra, yəni ki, hətta özü də şair olub, həm də Razi təxəllüsü ilə gözəl şeirlər yazıb, dinə də münasibəti gözəl olsun ki, atası Axund Əli Əkbər Axund, Novxanı kəndindən olurlar və Qurani, Nəhcül Bəlağəni Məhəmməd Əmin Rəsulzadə gözəl bilib və bu nöqteyi nəzərdən bu kitabı çap elədim və məqsədim də bu oldu ki, Məhəmməd Əmin Rəsulzadə və İslam və haqda ümumi burada bir məlumat verib. Ne dərəcədə nail olmuşam, yarın bunu oxucular qərar verəcək. Allahümme salli ala Muhammed və ali Muhammed.